Müharibənin baş verməsində və son hadisələrdə Rusiyanın ittiham etdiyi Qərb, xüsusilə ABŞ-nin məsələyə reaksiyası necədir? Bu barədə Vaşinqtondan bizimlə birbaşa bağlantıda olan Amerika təmsilçimiz Neymət Tahiroğlu xəbər verəcək. Neymət, necədir bu reaksiya? Eşidək sizi. Lalə, ABŞ prezidenti Joe Bidenin yanvarın 20-sində vəzifəsini Donald Trump'a təhvil verməzdən əvvəl Vaşinqtondakı rəsmləri Ukraynaya mümkün qədər çox yardım göstərmək üçün tez hərəkət etməyə çağırışı, eləcə də Bidenin vəzifədən getməsinə az qalmış Ukraynanın Rusiya ərazisində ABŞ istehsalı olan uzaq mənzilli ballistik raketlərdən istifadə etməyə icazə verməsi kimi hadisələrin Trump vəzifəsinin icrasına başladıqda Ukrayna-Rusiya müharibəsində ABŞ-nin mövqeyinə və ümumilikdə müharibənin gedişatına necə təsir göstərəcəyi sualları yaranmaqdadır. Ekspertlər ABŞ-də demokratların müharibənin uzadılmasının tərəfdarı olduğunu bildirsələr də Bidenin Ukraynanın qələbəsinin istənilməsinin imitasiyasını etdiyi deyilsə də istənilən halda Bidenin qərarları Rusiya-Ukrayna müharibəsində yeni mərhələnin başladığını göstərir. Digər tərəfdən düşünür ki, Bidenin belə kritik qərarları ABŞ-nin daxili siyasətindəki proseslərin kölgəsində qəbul edilibdir. Qərarların nəticələri təkcə döyüş meydanında deyil, həm də diplomatik arenada öz əksini tapmalıdır. ABŞ-də ekspertlər xəbərdarlıq edirlər ki, Bidenin bu qərarları müharibənin daha geniş regional münaqişəyə çevrilməsi riskində artırmaqdadır. İndiki halda isə ABŞ-də Biden administrasiyasının Ukraynaya tam dəstəyi davam edir. Biden administrasiyası Ukraynaya 275 milyon dollarlıq yeni hərbi yardım da elan etdi. Elan edilən son yardım 2021-ci ilin avqust ayından etibarən ABŞ Müdafiə Nazirliyinin inventarından Ukraynaya veriləcək 17-ci yardım paketidir. İndi əsas sual ABŞ-nin Ukraynanın arxasında nə zamana qədər duracağı ilə bağlıdır və təbii ki, ABŞ-nin Ukraynaya dəstəyinin azalması Ukraynaya çətin vəziyyəti sala bilər və Avropa və digər müttəfiqlərin dəstəyi isə bu boşluğu qismən doldura bilər. Düşünür ki, müharibənin taleyi bir günə müharibəni bitirəcəm və də öz aktuallığını itirsə də yenə də Trump'ın qərarlarından və Ukraynanın strateji dözülmüyündən asılı olacaqdır. Əgər Trump Ukraynaya həqiqi yardım göstərməyə başlasa və ABŞ hərbi sənaye kompleksinin fəaliyyətini aktiv etsə, müharibənin müqəddəratı Ukraynanın lehinə həll edilə bilər. Donald Trump'ın prezident kürsüsündə oturandan sonra necə xarici siyasət yürüdəcəyi antiklərində diqqət mərkəzində qeyd edilir ki, Trump'ın dəyişkən xarakterində mütləq nəzərə almaq lazımdır. Onun Rusiya-Ukrayna müharibəsinin durduracağı barədə seçkincəsi söylədikləri kənara qoyulmalıdır. Söz təkrar sizə, Dilalə. Təşəkkür edirəm sizə, Neymət.